Gelmi susa meclise meyhana diyor. Gelmi susa meclise meyhana diyor. İnsan oğlu dul sayılır hayatta. Ben de şimdi dertleri sübhanı diyor. Ben de şimdi meyhana sübhanı diyor. Bir kadar çok diyen iyi eylemişem bir teher. Çok diyen iyi eylemişem bir teher. Kusura bağızlık eyli 25 nefer. Lafına koşun heştabı 90'a diyor. Lafına koşun heştabı 90'a diyor. Lafı verin bizlere meyhana diyor. Rəqiblərim arıqlayır, çökəlmir. Adam var ki, haq yoluna yönəlmir. Toyda şabaş yıxmaqla iş düzəlmir. Bir agrondu salam da zindanı diyor. Bir agrondu salam da zindanı diyor. Az sözünü eşit sen bu şairi. Elbinin tutan olmayıb təksiri. Şəhdəyik ki, burada qurum bir-biri. Şəhdəyik ki, burada qurum bir-biri. Üstünlük verin, ədəb ərkana diyor. Üstünlük verin, ədəb ərkana çoxdur. Mənim sözüm ürəyə güllədi oxdu. Kasımdı dövlətdi de fərqi yoxdu. Süz təmiz oğlan təmiz oğlana deyil. Süz təmiz oğlan təmiz oğlana deyil. Həzəylə bilməm mənim sözüm yalandı. Məndə də başqa obrazdı falandı. O zindanda din dustağı çalandı. Bir salavat şahı şəhidanı deyil. Bir salavat şahı şəhidanı deyil. Bizim boğazların yaşladığı Seyyidi Əlmək alqışladı. Seydi xiridar elə alqışladı. Həsən soxdu dəyirmanı başladı. Kim getirib toplanı çarmağa deyil. Kim getirib toplanı çarmağa deyil. Fulardan dediğim qərar var. Məndə lazım olan repertuar var. Məndə lazım olan repertuar var. Bizdə Polad mübariz Xudayar var. Fəxirdilər Azərbaycana deyil. Fəxirdilər Azərbaycana deyil. Ana hər yerdə maraqda qaldı. Rəqibli elbindan maraqda qaldı. Fulad Həsən soxdu qıraqda qaldı. Əgər girmişsə bu meydana deyil. Əgər girmişsə mən demərəm ki sözü faktor dedin. Ya mənə azar ya da ki çor dedin. Həsən soxdu dəyirmanını zor dedin. Hansı Həsən soxdu dəyirmanı deyil. Hansı Həsən soxdu dəyirmanı deyil. Ne görmüşem uşaq da kağlayam. Görmemişem yüreğimi dağlayam. Meyxanada yoktu məni bağlayam. Lapsda söz məni götürün sana deyin. Lapsda söz məni götürün sana deyin. Ay çalal sənin ətli sözüyle soyub. Xiridar da onun sözündən doyub. Mübarizin anasını ağlar boyub. Belə ne söyüş varsa başın yanı deyin. Belə ne söyüş varsa başın yanı deyin. 50 100 deyir tertemiz. Bilen bilir söz deyir tertemiz. Meyxananı biz deyir tertemiz. Bunlar eyni düz ne bilirler dedi. Vıra vıra kaş göz ne bilirler dedi. Vıra vıra kaş göz ne bilirler dedi. Allah bunlar deniz ne bilirler dedi. Denizdiler söz ne bilirler dedi. Siz onu deryalara ümmana diyor. Siz onu deryalara ümmana diyor. Yükünü harcasan daşıyır bu çatda. Rəqibin ürəyini daşıyır bu çatda. Meyxana her an yaşıyır bu çatda. Bir rəhmət demək bala tufana deyir. Bir rəhmət demək bala tufana deyir. Yanı boyandan demək ilə döyür. Çox belə candan demək ilə döyür. Dinlər imandan demək ilə döyür. Beş qazan duz ikisini ehsana deyir. Beş qazan duz ikisini ehsana deyir. Keçdi mövzu yaxşı mövzudur. Kosrovun da sözü həmişə doğrudur. Kosrovun da sözü həmişə doğrudur. Cəlal bəndə Şəhid babanın oğludur. Başını onun fırrana fırrana diyor. Başını onun fırrana fırrana diyor. Ney bazarırsız belə meyxanı diyor. Oy deyim mən ilə. Olanda abba boy deyim mən ilə. Meyxananı zloy deyim mən ilə. Sevgi etirafını canana diyor. Sevgi etirafını. Ha oyun çıxardıram bu toy bu saatte. Bir attım diyan mara mehdiyatta. Soruşsalar mələk kimdir həyatda. Diyanmıyon bir ağızdan ana diyor. Diyanmıyon bir ağızdan ana diyor. Gəlmi süsə meclisə meyxana diyor. Gəlmi süsə meclisə meyxana diyor. Elbini bəlkəmdə qarda görmüşsüz. Gözünüzü siz intizarda görmüşsüz. Siz bu türlə qullu qarda görmüşsüz. Çayvuzu da sizi bilər iskanı deyir. Çayvuzu da sizi bilər iskanı deyir. Ey kimdir sen mümin ibadet olmalı. Seniyeti mensun nezaret olmalı. Seniyeti bir tür nezaret olmalı. Seniyeti bir tür nezaret olmalı. Diyende sağlam rekabet olmalı. Ahmet'i fitvanı verin kana diyor. Ahmet'i fitvanı verin kana diyor. Ay
Kərbəlayı hikməti niyyət eləsin, Kərbəlayı hikməti niyyət eləsin, Rövşənin haqqında da söhbət eləsin, Bəxtiyara da ilahi rəhmət eləsin. Bir iki kəlmə oğru Xatircanı deyin, bir iki kəlmə oğru Xatircanı deyin, gəlmişsiz sən özünüzə meyxanı deyin. Bıraq söyür, hamı burda bıraqdı, saxla günlə, ol günlə ehtiyatdı, meyxanıya xozasan da faraqdı, ayaqların satırsa yorğanı deyin, ayaqların satırsa yorğanı deyin. Satdırın ayağınızı yorğanı deyin, satdırın ayağınızı yorğanı deyin. Şairin söz əhk olunur beyninə, adam hörmət edər valideyninə, bir boysunundur başaraq sininə, göz eyliyum başlayım idmana deyin, göz eyliyum başlayım idmana deyin, gəlmişsiz sövüleydə meyxanı deyin, gəlmişsiz sövüleydə meyxanı deyin. Hər gücü olan qolunda düşün meyxana, ikisi sağ solunda düşün meyxana, bunlar öz yolunda düşün meyxana, manevr işinə avto xuligana deyin, manevr işinə avto xuligana deyin. Mirzalalıyı bu toya niyyət edirlər, bələ də onun sözünə diqqət edirlər, bu xoca səndə kişiyə hörmət edirlər, başqa yerdə atdana atdanı deyin, başqa yerdə atdana atdanı deyin. Gəlmi söz sənə əzrisə meyxanı deyin, ilahidən almalıdır əzrini, ilahidən almalıdır əzrini, İmam Əlinin bilmədilər qədrini, deyir süsə lənəti dünvanı deyin, deyir süsə lənəti dövranı deyin. Ha gedin verin sirvisi sirdaşımıza, gedin verin sirvisi sirdaşımıza, mənim rəhmim gəlir zaman yaşımıza, Xoca Həsəndə bir oyun açın başımıza, şikayət insibatı yorğana deyin, şikayət insibatı yorğana deyin. Şairin düz işləyir yaddaşı, qaqaş deyir yal deliyək sirdaşı, qatı alca bədni böyük qardaşı, ya deyliyim salam da zindana deyim, ya deyliyim salam da zindana deyim, tek gələndə ürəklə meyxan deyim, geç gələndə ürəklə meyxan deyim. Həvəz deyərəm meyxananı müxtəsə, lazım olsa xırdalıyım laf əsər, Həzrət Əlidən danışırsız əgər, lənəti mürzəm kimi şeytana deyim, lənəti mürzəm kimi şeytana deyim. Bərbadı abad elədim çox sağ ol, ürəyimizi şad elədim çox sağ ol, sən əliyini yad elədim çox sağ ol, bir iki kəl, bir dənə də 72 qurbanı deyin, bir dənə də 72 qurbanı deyin, gəlmişsizsə meclisə meyxanı deyin, gəlmişsizsə məclisə meyxanı deyin. Adam başı zırıl deyir yerində, köhnə qapı zırıl deyir yerində, mənim təbim çurul deyir yerində, düğün salım hansını leysana deyin, düğün salım hansını leysana deyin, tep gələndə ürəklə meyxanı deyin, tep gələndə ürəklə meyxanı deyin, tep gələndə ürəklə meyxanı deyin. Bala meyxaniyə dadanmısan sən, əlinə dedim sözümə inanmısan sən, toyuq basmışam şişəyə yanmısan sən, bugün basıb kəndi sən qana deyin, bugün basıb kəndi sən qana deyin. Şiyə sərhəddinə qurban olum, qamətinə qəddinə qurban olum, seyidlərin cəddinə qurban olum, xanım zəhrə kim oldu məzan deyin, xanım zəhrə kim desə məzan deyin, tep gələndə ürəklə meyxan deyin. Mən deyirəm gözətdə, gör neçə ildir ki varam sənətdə, qladiator alqışı var bu kəhdə, çırpa-çırpa xəncəri qalxana deyin, çırpa-çırpa xəncəri qalxana deyin. Meyxanıya girişmək istəyirsiniz, kimi görəsən ilişmək istəyirsiniz, qılıb çəkib döyüşmək istəyirsiniz, mən də hazıram Ujevüsyana deyin, mən də hazıram Ujevüsyana deyin, tep gələndə ürəklə meyxanı deyin, tep gələndə ürəklə meyxanı deyin. Düz onun durmamışam əslinə, istəmirəm söz toxunma şəslinə, Xosrov qalaş yaman qoyub üstünə, div yiyəcəkdir onu zirtdağı deyin, div yiyəcəkdir onu zirtdağı deyin. Ay seyidlərin sayəsində bu dəqiqə, İgidlərin sayəsində bu dəqiqə, Şəhidlərin sayəsində bu dəqiqə, Baxın cənnət Azərbaycanı deyin, Baxın cənnət Azərbaycanı deyin. Şəhidi yad edin biri Xudayardı, Hamısı bizim üçün elə iftixardı, Bir dəqiq qılınc var o da Zülfüqardı, Siz onu Heydər kimi sultana deyin, Siz onu Heydər kimi sultana deyin. Kəlməsiz siz sülfüqardı, Ay qardaşım mən demərəm meyxanaz, Ay qardaşım qılınc müsəlmanısız, Ay qardaşım çıxartım düşüyümüzü şalbana deyim, çıxartım düşüyümüzü şalbana deyim. Kərbəlada süründüm dizin dizin, İlahı tek olmuyurdum özün, Adımızı İsxəbər qoyublar süzün, Adımızı İsxəbər qoyublar süzün, Kim giribdi 115 aqma deyim, Kim giribdi 115 aqma deyim. Aləmi bir-birinə qatan dövülsüz, Sən demə meydanda yatan dövülsüz,
Aslıma onsuz da satan dövürsü. Gedin o yanda tulla tulla diye. Gedin o yanda tulla tulla diye. Bilirəm məclisi meydan nədir, xəstələrin dərdinə dərman nədir, eşşey nan nəyir, zəfəran nədir, sözü deyəndə Arif ürfanı deyin, sözü deyəndə Arif ürfanı deyin, gəlməsizsə meclisə meydan deyin. Başa salıram şifahi, Həzrət Əliydən edirəm izahi, şiiri xuda adını verdi ilahi, aslan bənziyir ona aslan deyin, aslan bənziyir ona aslan deyin. Ve geciyə qarışdırmadadır gündüzü, heç bunun meyxanədə yoxdur gizi, bir aldat demək istəyir süsüzü. Döndəricəm iç kimi peşmanı deyil. Döndəricəm iç kimi peşmanı deyil. Durun ayağa məni ilə meyxana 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 deyil. Meyxana göz deyirlər, əyri demirlər, bələ düz deyirlər. Bunlar kəndi 500-300 deyirlər. Meşədi gələrdi, nəsə Şirvanı deyin. Meşədi gələrdi, nəsə Şirvanı deyin. Bilən qıla vardır, özü də söz anlayandır, xəridardır. Üstündə bayrağı rəyləri vardır. Baş üstə hər verdiyi fərmana deyin. Baş üstə hər verdiyi fərmana deyin. Toydan birini qırmağına bax bunun. Bir zeyfi vurmağına bax bunun. Hələ üzümə durmağına bax bunun. Şahidi bölmədə qapda deyin. Şahidi bölmədə qapda deyin. Çatırdı mənə söhbətin, ləzzət edin sözdə olan hikmətin. Məşədi qulluğundaydı millətin. Siz də baxmayın onda karmana deyin. Siz də baxmayın onda karmana deyin. Gəlməsizsə ürəyə meyxana deyin. Gəlməsizsə ürəyə meyxana deyin. Gəlməsizsə